Sahil Babayevin iki əmisi, deməli, Babayev Tofiq və Babayev Vaqif, Tofiq və Vaqif, ikisini də Bərdənin bəlkə də yarıya qədər oğlanları çaldırıbdır. Sahil Babayevin anasını da, avradını da Azərbaycanlılar şaqqıldadıb. Sahil Babayevin böyük əmisi pasport stolun rəhbəri hərbiçi ilə Bərdədə cinsi əlaqəyə girəndə hallanıblar belə, ponoda içiblər. O gələn moment var, o orqazma çatan da indi biraz tərbiyəsiz danışmayaq. Orqazma çatan vaxtı, o dibinə kimi soxursan da, yəni belə, görüb çabalayır belə də o. Birbaşa zabitin də şeyi yekə olubdur belə, yekə hərbiçinin. Birbaşa o udarla gəlir də 5-6 dənə udar. Hamısı Sahil Babayevin əmisi Tofiqin belə boğubdur. Biraz da çox töküb. İndi Allah bilir 5 ildir postdan düşməyən adam imiş. Beli pendir bağlayıb.